Müəllim, deməli belə, ayın 7-si 0, 10-cu ay 2019-cu ildə saat 4-5-6 radələrində axşamüstü atamı Bakının birinci müavini birinci qəbul edib, Nağıyev Natiq Fərhədoğlu. Və atama deyib ki, maaşlar qalxıb, sentyabr 1-dən 40%, oranın tələbatını ödəmirsən, oranın dolyası bu qədərdir, 10 min manat gətirməlisən ya öz iş yerində qalmaq üçün. Əks təqdirdə işini tərk eləyib, çıxıb ki, özünə başqa iş tapmalısan. Atam da əsəbləşib ki, bəs sən mavinsən, sən bu sözü mənə necə deyə bilərsən, icra başçısıyla görüşmək istəyirəm. O da deyib ki, bəs bu sözləri şəxsən mən icra başçı deyib. Atam isə girib icra başçısının qəbuluna deyib ki, bəs cənab başçı, bəs mən... Oğlum ali təhsilli, hərbi mükəlləfiyyətli işsiz, qızım ali təhsilli işsiz, hər ay 515 azin kredit ödəyirəm mən dövlətə. Mən bugünə kimi 3 dənə icra başçısı ilə işləmişəm və heç birində narazılıq yaranmayıb, töhmətim yox, nümunə xidmət eləmişəm. 27 ildir bu strukta çalışıram, axı mənim sizə verəcək pulum yoxdur. İcra başçısı deyir ki, mənim müavinimə sən haqqında nə lazımsa demişəm, ya dolyanı gətirəsən, bu qədərdir. Əks təqdirdə ged özünə başqa iş tap. Atam isə sizi icra başçısına sizi şikayət edəcəm. Bu dələduzluq, bu korrupsiya ilə baş alıb getməz. İcra başçısı atamın nakir çıx rədd ol, tapdın cəhənnəm ol. Ağza sığışmayan nalayiq ifadələrlə atamı təkzib edib. Get nə edirsən elə, kimi isə şikayət elə. Buranın Allahı mənəm. Qardaşım da Nazirlər Kabinetində işləyir, sən kimdir şikayətinə baxan? Get əlindən gələni ardına qoyma, belə bir ifadələrlə atamın təhqir eləyib və atam oradan çıxıb gəlib gecə təzyiq, yüksək təzyiqlə Valensiyaya müraciət eləyib, 3-4 dənə iynə vurublar, təzyiq aşağı sala bilmədiklərinə görə təzdən gecə razıdan saat 4-5-də durub atamı Gəncə şəhərinə aparmışıq, Valensiyaya yerləşdirmişik. Və orada da müdaxilə olur və həkimlərin bildirişinə əsasən çox vaxtında gəlib çatmasaydı, Cahangir Qasımovun aqibəti atamı da gözləyirdi. İndi sizə xahiş edirəm, Cahangir Qasımovun ölümü haqqında da yazın. Cahangir Qasımovun başına bu hadisələr gətirir. Sadəcə Cahangir Qasımovun şikayət eləsi adamı yox idi. İki qızı var idi, ikisi də Rusiyada yaşayır və burada onun haqqında şikayətin arxasında durası adam yox idi. İndi Mən atamın arxasındayım, yəni ailəlikcə bütün hamımız atamın necə nümunəvi işlədi, hər kəs bilir. Yəni hətta siz gəlib Söyüdlü kəndində atamın işlədiyi Qaradağ, Söyüdlü Slavyaka kəndində işlədiyi kənddə insanlardan şəxsi müsahibə götürə bilərsiniz ki, bu adam necə işləyib, rüşvətsiz, nümunəvi. Ayın 7-sində Gədəbəydə yatdığı haqqında qeydiyyat kitabçası müayinəsi, hal-hazırda Gəncə şəhərində müayinə altındadır. Və atamı yenə təyin eləməyə çalışdığı şəxs isə Allah Vədəv Qabil Nahid oğlu. Gədəbə şəhər Peşə Liseyində külli miqdarda korrupsiyaya görə cıbəndi ilə işdən qovulan bir şəxsdir. Xahiş edirəm bu haqqında da araşdırın. Görün, korrupsiya ilə işdən qovulan bir şəxs necə dövlət vəzifəsinə qayıdıb gətirilə bilər? Xahiş edirəm bu haqqında da yazın, araşdırsınlar. Yəni, bu qədər öz başınalıq olmaz. Bu dağ rayonunda bu qədər bazara... Son qoymaq lazımdır. Xahiş edirəm. Nə lazımdırsa mən sizə deməyə hazıram. Faktlarla, sübutlarla. Hər ay biz 5-15 manat kredit ödürük. Yəni bizim imkanımız, pulumuz olsa biz niyə kredit ödəyirik ki? Gəzim xəbər oldum bunlar məsələ ilə. Heç bir yenilik yoxdur. Heç bir yenilik yoxdur. Nə onun pencəyi tapılır. Nə, heç bir yenilik də yoxdur. Möhkəm gelişmədəyəm ki, bunu niyə saat 9-10-a işləmiş qəbul edirsən? Ərzəsini alırsan, sonra da qəbul edirsən. 10 gün müddətində, yəni əvvəldən bu ərzəsini alıb ki, işdən çıx. Mən aldığım məlumata görə, kənd sakinləri narazılıq üçün yaxşı icra nümayəndəsi olduğuna görə, kənd sakinləri narazılıq eləmək üçün gedib yanına ki, narazılıqını deyib ki, Eləmə tərbaq eşidibsiniz, elə də var bu. O da bunu gəlib eşitdiyimizə görə, deyilənə görə, təzədən 9-10-a işləmiş çağırıb, yanına biraz üzr istəyirəm, biraz haqsız addımlar atıb təhqir deyib ki, yəni o cəmaatı niyə göndərirsə mənim üstümə? Təbii, elə də olmasa o elə həyatdan keçirib elə şey olmaz. Nəsə içəridə yaxşı söhbət olmuyor ki. İndi bugün bir etiraf edir ki,
Mən yox dedim gedişin işte. Deyirəm nə idi sizin marağın? 10 gün bundan qabaq ərzə alırsan, sonra çağırırsan ki gediş işte. Burada nə dərəcədə doğurdu bu? Neyin müqabilində deyib işte? Yəni ki bu... Yani indi kiməsə bu görünür rəhmətli kiməsə verir. Nəsə ola bilər kimsə bunu deyib. Bəlkə dediyi kimsə gəl. Mən yəni dəqiq bilmirəm ki. İşte bu dediyi kimsə ki belə yani gelişin işte ne sahada söhbət olur ki deyir ki yoksa durma geldin diyer mi geliş? Bu evvelden yani bir evde zaten danışılmamış ki neyse isteyirler, neyse belə söhbət var imiş mi yoksa? Var belə söhbət mənim özümün dəfələrindən söhbət olur ki pul isteyirler, mən de düzeldənmirəm. Ne kadar pul isteyirler deyim yani? Haradasa 3000, 4000 belə pul isteyirler. Aha. Bunun özü bir baş özü isteyip yoksa hemen dediği o Mənzur Kommunal Təsərrüfat Birliği'nin diyor ki o deyip yoksa özü bir baş deyip onu? O Mənzur Kommunal'la yakınıydı. Münasibetler vardı. Herhalde Mayr'a gelir. Rəhmətli yakınıydı yoksa icra başçısı? Ha? Rəhmətli yakınıydı yoksa icra başçısı? Rəhmətli o onsuz da olmadı ama oradan Bakı'dan getirdi bu kommunal məsələni. Bu rəhmətli ilə də o yaxın idi. Münasibətlər vardı, bilirdim. Yəni belə çıxır ki, o pulu ondan tapıb verib ki, həmin o Mənzur Kommunala adı nə idi o Mənzur Kommunalın rəisi? Mən elə nə bilim, mən yanında olmamışam, yanlış fikirləşirəm ki, bunu get işlə deməkdən nə arada söhbət olub ki, deyir giriş. Ümumi razılaşma əmələ gəlib. Yaxşı, bu pulu vermişdirsə, niyə təzədən girib yanına əsəbləşdirirdilər? Yani niye əsəbləşirdi orada? Yani görünür oradan sonra belki çatışmamazlıq olub, yani nəsə çatmayıb, yani təzədən bir de orada... Valla onu mən deyəmirəm, daha bilmədim. Soruşmadınız o prokurorun yanındakı cənab prokuror. Bəs bu sizin yanınızda, siz hadisə olandan sonra gəlmişsiniz sizin yanınızda. Bu pencək götürülürsə, itirilirsə, oranırsa necə deyə adını bilmirik. Bəs bunu siz soruşmadınız ki, kameralarına baxaq görə bunun pencəyi hara getdi, bu haradan çıxanda dünyasını dəyişdi. Yani belə bir şey suallar var mı orada? Var. Mən prokurorla söhbətim olur, heç polis rəis, heç ürə çıxmır polis rəis. Prokurorla söhbətim olur, öyle deyilsin deyir araşdırır. Ne araşdırırlar başa düşünmürəm, neçədə olmuyor, küçədə olmuyor, ne araşdırılır, neysə. Ən azından bu icra hakimiyyətinin binasında və yaxud iş vaxtı olubsa, dövlət qurluqçusu kimi bunun ailəsinə təqaüd verilməliydi. Sığorta, yəni təqaüd, sığorta verilməlidir. Bununla da bağlı hələ heç bir addım gördük ki, yəni bunlar heç bir addım atılırlar, yəni nəsə, ümumiyyətlə söhbət var mı bu barədə? Bu sığorta haqqında, mən deyəndən sonra həyini gördüm. Söhbət var ki, sığortanı almalıdır, belədir, filandır. İcra hakimiyyətinin binasında rəhmətə girib, o küfür almalı. Mən deyirik hələ görəkdim. Yəni, prokuror da sizin suallarınızı hələ cavablandırmır. Aydınlaşa gətirmək ki, bəs verir. Deyir, aydınlaşa. Araşdırırıq. Ne araşdırırıq? Bu kamerayla, Məhəmməd bəy, kameraya özünüz baxmışsınızmı ki, orada kamerada bu girəndə, çıxanda, orada kamera icra hakimiyyətində bütün kameralar quraşdırılıb. Hamısı var. Yəni, siz baxmışsınızmı ki, orada hadisə necə olub, nətər olub, fincək hara getdi? Hadisə telefonla danışa, hamısını görüb, özüm baxmışam. Girir içəri, köməkçi, dünyanda köməkçi deyil, girir başqa deyil, deyəndən sonra kuskasını çıxarır, açır oradan. Girir başçının yanına, 13 dəqiqə başçı ilə bunun söhbəti olur. Hı. Elə çıxandan əlini atır. Onda köməkçinin yanında qalır da? Yox, çıxanda kuşkanı geyinir də, elə əlini kürəyini ata, bax belə, rahat. Yox, biz nəyə görə? Kuşka çöldə qalıbsa, mən nəyə ki, pencəyə və niyə yoxa çıxa ki? Orada aşağıda... Təntif aşağıda o köməkçi zaten deyir, ne deyir, mən darqıram məhkümüylə. Onlar da kastümü, kuskanı, kasku da çıxarıblar. Orada çıxarıblar, özləri deyil onu. Çıxarıblar. Onun sonraki mən baş qarışdım, mən xəbərim olmur, arxa qapıdan morqa aparırlar, orada aparanına bax, oradan sonrasını biləm, görəm.
Orada pencereyi de götürdüler, çıxardılar da. Yoksa idarədə qalıb, icra hakimiyyətinin binasında qalıb. Pencək görünmür. Onu sonra çağırırlar hansı qarşı qapıdan, pencək görünmür. Aydın.